birinci girəm ekrana gəlsin Nicat. Gəlin baxaq. Vay, vay. Baxın, görün. Saça bax, saça bax. Bəli, bəli. Baxın, Nicat burada. Burun, burun. Ya, burada Nicatın, belə deyək də, burnu yerə dəyər. Burada şu burnu qalxır. Mənim burnum əməliyyatdır. Burnum orada sınmışdı, sınmadan sonra əməliyyat eləmişdir. Orada əməliyyat olunubdur. Amma belə daha qəşəkdir. Alqışlayın, məncə yaraşır belə. Burada elə bil ki, pul yığır ki, getsin özünə ətir alsın. Burada hiss olunur ki, adam uca gedir ətir dükkanını alıbır. Burada belə deyək, şirinlik eləyir ki, onu rolə çəksinlər. Burada onun özünə şirinlik eləyirlər ki, şirin-şirin çəksinlər. O şəkili kimi tapın. Tapmışıq da, tapmışıq. 2013. Burada adamın ona yazdığı gəlir. Burada isə uca bunun ona buna yazdığı gəlir. Gör necə xırdalıydı. Aysın. Dilləm, saçlar da gedib, saçlar da gedib. Saçlar, bəli, burada baxırsan ki, saçları gürdür. Saçım çox idi, qabağa dar edim saçları. Amma indi özü belə saxlayıb ki, desinlər ki, çox oxuyur. Alqışlayırıq. Sonra gəlsin, qılman, uzman qılman hoca. Şan Allah, vay dədəm. Hə. Balinisada yatan vaxtlarım, deyirəm. Burada saçı pol boksdur. Burada boksun tökülür, eləcə polu qalır. Vay, vay, vay. Ayrı-ayrı adamlardır olur. Bunlar ayrı-ayrı adamlardır. Burada istəyir ki, qabağa geçsin. Burada oğul istəyirəm ki, qabağına keçsin. Boksiyorlar oxuyur ama bu. Ay, sağ ol, hə. Burada yazıq baxışlardır, burada qəddar baxışlardır. Fikir versə, burada oynamaq istəyir. Burada elə baxır ki, elə bilə oynayıb qutarır. Sən əlavən var mı? Belə şey yox deyir. Ay, sağ ol. Çox dəyişiklik göz qabağında. Çox olur.